Azərbaycanda koronavirus infeksiyasına 3646 yeni yoluxma faktı qeydə alınıb. 1259 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 34 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 98927 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib ki, onlardan 65734 nəfər müalicə olunaraq sağalıb, 1194 nəfər vəfat edib. Aktiv xəstə sayı 31999 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 14358, ötən müddət ərzində isə ümumilikdə 1631597 test aparılıb.